Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Məşdağanın tam mərkəzində bir sotun altı torpaq sahəsinin üzərində, belə deyək, çıxarışlı həyət evimiz çıxıb satışa. Bütün məktəb və marşrutlara yaxındır. İki yataq, bir mətbəx studiya ilə bir yerdə, bir maşınlıqda həyət var. İnşallah giriş hissəsini də sizlərə göstərək. O giriş hissəsində rahat bir maşının daxil olur. Və keçək evin içərisini sizlərə təqdim edir. Oradan zəncir çatdıraq sənə yoxsa da çıxarışdır. Qiymət 48 milyon manat dərəcədə satılır. Studiya mətbəx və iki yataqdan ibarət. Alıb kirayə də verə bilərsiniz. Yəni, kirayəsi də çox gözəl, əlverişli mənzildir. Və sanuzelini göstərək. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağanın tam mərkəzində marşrutlara, məktəblərə yaxın bir maşınlıq həyəti, torpağın çıxarışı var. Qiymət 48 min manat. 3 otaq studiya mətbəxdən ibarət. Səhifəmizi izlədiyiniz üçün sizlərə təşəkkürümüzü.